لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Sözüm budur ki, bunlar höccətullahdılar yeryüzündə. Bizə höcceti tamamen, rivayette vardı, Allah insanın kardeşin özünü höccət qərar. Biri höccət olur xanavada. Bir tayfədə görürsün Allah bir nəfəri o qəd pak, salim höccət qərar verir, höccətullah qərar verir dinə tayfiyə. Sabah tamam tayfəni gətirəcək. Niyə xilaf elədin? Onu da qoyacaq yanı. Deyə, bu da sənin kişavərsizliydi, bazarı idi, idarədə var idi. Həm şəhri idi səninlə. Bu sənin ama gör nə gözü saxlayırdı. Sən niyə? Qaf şəhər məhəllədə bir nəfəri höccət qərar. Qaf şəhərdə. Bir şəhər. Bir nəhərə qonaq olar, Allahın höccəti olar orada, bir vəliyullah olar orada. Qahi bir ustanla, qahi bir məmləkətdə, bir məndəqədə, ta gedəysən, çatəysən nizam-ı aləmə. Kulli aləmi həsdi, mehman imam-ı zamandır, imam-ı zamanın qonağıdır, hamımız imam-ı zamanın qonağıyıq. Lulel hüccələ saxətil ərz bəhləha, biyum nihi rüzik əlvara, و به وجوده سبقت الارض و سما بیام نهی روز قلورا اونون برکت وجودین آفرینش رزق یترلیش به وجوده سبقت الارض و سما یعنی وجوده دا عالم عالم وجود bir nöqtə, balaca nöqtə qahı gidiysən bu hər insan öz zərfiyyəti əndazəsində mənşəy feyz və bərəkət ola bilir aləmdə. Qətən o ətradın biri də bu aləmdə, bu məntəqədə kəmtərin tutsun, bu şəxsiyyətdir ki, ona hər bəyin saxlayıbsan. Onun qəbri istə gedib Fatiha verməkdən qəflət eləmə. Yəqinin var hacətin bərabordular qəbri istə. Allah dolar Allah, xasətullah dolar. Abd-i Salih pərverdiqar-ı aləmdir. Deyəm, bar fədayan imam-ı zamandırlar, da izahə deyəm, fədayan imam-ı zaman. Hər zamanda var da bir ütlət. Şəhəndə təki yanı ilə imam-ı zaman çıxdı. Onlardan xoş hallarını adam olublar. Əsir adəmiyyəti çəkdir. Allah onların ruhi bizə dua qoqara versin. Şeyh Qurbanəli Muhsin idi. Qonağı ehtiram eləyəm idi. İnşallah bizə ehtiram eləyəcəksiniz.